Salam, inisiyativdə xoş gördük. 25 may bu saat olan xəbər buraxılışını inisiyativin studiyasından mən Lamiya Rövşən qızı təqdim edirəm. Şuşa ili çərçivəsində və 28 may müstəqillik günü ərəfəsində Şuşa şəhərinə təşkil olunan səfərdə Dövlət Agentliyinin və tabeliyində olan qurumlarda, həmçinin Asan Xidmət və Asan Kommunal mərkəzlərində çalışan şəhid ailə üzvləri, müharibə veteranları və əlilləri olmaqla ümumilikdə 116 nəfər iştirak edib. İştirakçılar Vətən müharibəsi qəhrəmanı Azərbaycan Silahlı Qüvvələrinin ehtiyatda olan mayoru Zaur Hüseynov, Qarabağ ordenli ehtiyatda olan polkovnik leytenant Şəmşir Həziyev, Vətən uğrunda medalı ilə təltif olunan ehtiyatda olan başgizir Bəhram Əhmədovla görüşüblər. Onlar Vətən müharibəsindəki döyüş yolu və xatirələrindən bəhs ediblər. Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu tərəfindən 44 günlük Vətən müharibəsində qazanılmış tarixi qələbədən söz açıb. Diqqətə çatdırılıb ki, bu qələbənin əldə edilməsində canlarını fəda etmiş qəhrəman Vətən övladlarının əziz xatirəsi Azərbaycan xalqı tərəfindən daim dərin ehtiramla yad edilir. Səfər müddətində iştirakçılar Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşanın zəngin tarixi, mədəni irsi, quruculuq və bərpa işləri ilə yerindəcə tanış olmaq imkanı əldə ediblər. Belə ki, onlar Cıdır düzünə, Molla Pənah Vaqifin məqbərəsinə, şəhər meydanına, Şuşa qala divarına ekskursiya ediblər. Ukraynanı təmsil edən Azərbaycan əsilli boksçu Elmir Nəbiyev Ermənistanın paytaxtı İrəvanda keçirilən Avropa çempionatına qələbə ilə başlayıb. APA Sport AS saytının məlumatına görə 54 kg çəki dərəcəsində mübarizə aparan soydaşımız ilk qarşılaşmasında yerli Canik Sahakyanla üz-üzə gəlib, gərgin keçən döyüşdən Nəbiyev qalib kimi ayrılıb. O, İrəvanda erməni rəqibini 3-2 hesabı ilə məğlub edərək mərhələni adlayıb. Qeyd edək ki, Elmir Nəbiyev Xorvatiyanın Porit şəhərində keçirilən U22-lər arasında son Avropa çempionatının yarım finalında yığmamızın üzvü Ruslan Qədirovla qarşılaşıb və Azərbaycan boksçusu finala yüksəlib. Müharibə başlayandan Odessa'da heç bir nəzərə çarpan ticarət gəmiçiliyi fəaliyyəti olmayıb. APA-nın xəbərinə görə Böyük Britaniya Müdafiə Nazirliyinin kəşfiyyat xidmətinin məlumatında belə qeyd olunub. Bildirilib ki, Rusiyanın Qara dənizinin önəmli limanlarını bloklaması bölgədə kommersiya dənizçiliyi fəaliyyətinə mane olur. Əlavə olunub ki, Ukraynanın quru yolu ilə ixrac mexanizmləri Rusiya tərəfindən bloklanmış dəniz yolu ilə ixrac imkanlarını əvəzləyə bilmir və nəticə olaraq ixracı mümkün olmayan nəzərə çarpan miqdarda Ukrayna taxılı ambarlarda qalır. Qeyd olunub ki, Ukraynadakı döyüşlər artıq qlobal taxıl qiymətlərini təzyiq altında qoymağa başlayıb və Rusiyanın Ukrayna limanlarını bağlı saxladığı müddətcə tədarük çatışmazlığı bir çox əsas qidalar üzrə qiymətləri daha da artıracaq. Koreya Xalq Demokratik Respublikası ordusu 3 raket buraxılışı həyata keçirib. APA-nın Yonhap-a istinadlı xəbərinə görə bu barədə Koreya Respublikasının Qərərgah Rəisləri Komitəsinə istinadla məlumat yayılıb. Komitədən bildirilib ki, raketlər Pxenyan yaxınlığındakı bazadan buraxılıb. Bir ballistik və bir qitələr arası raket Yapon dənizinə düşüb. Bir raketin buraxılışı isə uğursuz olub. O, 20 km yüksəkliyə qalxdıqdan sonra yoxa çıxıb. Azərbaycan Respublikası Dövlət Neft Fondu fişinq hücumları ilə bağlı vətəndaşlara xəbərdarlıq edib. APA Economics-in məlumatına görə fonddan bildirilib ki, son həftələr onların, eləcə də SOCAR-ın adından geniş yayılan vətəndaşların individual əsasda neft və qaz treydingi fəaliyyəti haqqında xəbərlər təqdim olunan müvafiq onlayn platforma tamamilə yanlışdır və həqiqəti əks etdirmir. Bu paylaşımların Azərbaycan Respublikası Dövlət Neft Fondunun fəaliyyətinə heç bir aidiyyəti yoxdur. Vətəndaşlardan fişinq məqsədi daşıyan bu cür çağırışlardan yayınmaq məqsədi ilə yalnız fondun xəbər mənbələrində əks olunmuş rəsmi məlumatları izləməyi tövsiyə olunur. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel, İsveç başnaziri Magdalena Andersson və Finlandiya başnaziri Sanna Marin ilə görüşəcək. Bu barədə Avropa İttifaqı Şurasının mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, bugün Şarl Mişel həm İsveçə, həm də Finlandiyaya səfər edəcək. O, Stokholmda başnazir Andersonla və Helsinki-də başnazir Marin ilə görüşəcək. Ukraynanın Mariupol şəhərində ən azı 22 min nəfər öldürülüb. Bu barədə CNN açıqlamasında Mariupol merinin
müşaviri Petr Andyuchenko bildirib. O, bu rəqəmin hələ də şəhərdən çıxa bilməmiş media rəsmilərindən əldə edildiyini qeyd edib. Andyuchenko real rəqəmlərin daha çox olduğuna inandığını vurğulayıb. Media işçisi bildirib ki, öldürülənlərin meyitlərinin morqlardan götürülməsi zamanı müraciət edən şəxslər Rusiyalı hərbçilər tərəfindən video çəkilir və onlardan meyitinin götürüləcəyi şəxsin Ukraynalı hərbçilər tərəfindən öldürüldüyünü etiraf etmələri tələb olunur. Qeyd edək ki, ötən gün Ukrayna rəsmiləri Mariupoldakı çox mərtəbəli binalardan birinin qalıqlarının təmizlənməsi zamanı zirzəmidən 200 nəfərin meyidinin tapılması ilə bağlı məlumat yayıb. Moskva meriyası koronavirus məhdudiyyətini pozanlara tətbiq edilmiş cərimələrin ödənilməsini tələb etməyəcək. TASS xəbər verir ki, bu barədə şəhər meri Sergey Sobyanin açıqlama verir. Ukrayna Rusiyanın hərbi itkilərini açıqlayıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının Facebook səhifəsində bildirilib. Bildirilir ki, fevralın 24-dən bugün səhər saatlarına qədər Rusiya ordusunun 1305 tankı, 3213 zirehli döyüş maşını, 606 artilleriya sistemi, 201 reaktiv yayılım atəşi sistemi, 93 havadan müdafiə sistemi, 206 hərbi təyyarəsi, 170 helikopteri, 2217 avtomobil texnikası və yanacaq çəni, 13 gəmi katiri, 491 dronu, 44 susi avadanlığı, 112 qanadlı raketi məhv edilib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Rusiya tərəfinin təxminən 29450-yə qədər canlı qüvvəsini itirdiyini bəyan edib. Bu saat olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşərik.